Salam. Azərbaycan Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumatı diqqətinizə çatdırıram. 2020-ci ilin noyabr ayından üzü bu tərəfə Ermənistanın Azərbaycan torpaqlarına basırdığı minaların partlanması nəticəsində 343 Azərbaycan vətəndaşı həyatını itirib, həlak olub. Və bu məğlub olmuş haidiyarı hələ də Azərbaycana mina xəritələrini təhfil vermək fikrində deyil. Ermənistanın mina siyasəti bu gün də aktualdır və hələ də günahsız, dinc sakinlərin canını almaqdadır. Dünya ictimaiyyəti isə hələ də susur. Hardadır bəs dırnaqçı, haqq tərəfdarşı, düyüsüz aşpa? Nədən Ermənistanın arxası olan digər aşpazlar və aşpalar bişirdikləri erməni horralarına, horenlərinə, zaddlara mina ilə bağlı Minalamış zərf filan göndərirlər ki, belə şərəfsiz savaş aparmaq olmaz. Bəlkə bu minaların nə vaxtsa dartılacaq həlqəsi elə bu halqavari təşkilatlanmalardadır. Avropa Birliyi qazımıza qızınsa da susur. Amerika Türk Turan Birliyindən qorxub altdan altdan minalı iş görür. Rusiyada hələ ki kli standartda kenardan bizə baxıb işin axırını gözləyir. Mina terrorunun qurbanları isə gündən-günü artmaqdadır. Yenə Tatardə belə bir hal qeydə alındı. Dinc sakinimiz yenə də min yer düşüb və onun ayaqlarını kəsməli olublar. Nə vaxta qədər belə davam edəcək? Nə zamana qədər bu belə olacaq? Mina xəritələrinin taleyivəsi necə oldu? Nədən bu sənədin imzalanmasından hər gün danışan Ermənistanın baş naziri Nikol Paşinyan, Mina xəritələrinin Azərbaycana verilməsi öhdəliyindən kəlmə belə kəsmir, yoxsa Mina siyasəti bizə yeraltı dünyanın mesajıdır. Hələ dünya hərp tarixində Ermənistan kimi belə şərəfsiz düşmənçilik edən yəni 2000-ci bir dövlət olmayıb. Təsəvvür eləyin, iki xalq bir vahid imperiyanın tərkibində yaşayır. Xalqın biri imperiyanın qlığına girib onun top tüfəngi ilə ikinci xalqın dinc sakinlərini qırır, torpaqlarını zəbt edir və 30 il xarici havadarlarının köməyi ilə bu işi bir dəfəlik unutdurmağa çalışır. İkinci xalq səbrlə zamanı gözləyir, ordusunu qurur, bir gün dünyanı özünə əyən kimi hücuma keçib gənclərinin qanı ilə öz torpaqlarını geri qaytarır və bu zaman həmin o parazit gövüm onun sinəsində bəsləmiş imperiyanın varisindən ayrılıb əks qütbə dayanmış cəphəyə tərəf qaçır və iki tirəlik zəminində qoyub tula kimi qaçdığı torpaqlara milyonlarla mina basdırır. Və bütün dünyada ona gözün üstə qaşın var. Demir əksinə öz torpaqlarını azad eləmiş bizim xalqın digər xalqın üstünə kəkənələr ona tənələr eləyirlər. Bu minalar isə Din sakinlərin bu gün də canını almaqdadır və Covidi yaratmış əxlaqsız super güclərin ədaləti də buna göz yumur. İndi biz nə edək? Atət oyun oynadı, ətini tökdürdük. Aşba oyun oynayır, aşını yeyirik. Yerinin üstünü təmizləmişik, altını da təmizləyəcəyik. Yaxşı bəs sonra vallahi Allah adama yaxşı dost verməsin. Ki Düşman versin, besti. Bizim düşmanımız kişi kimi düşman değil. Yerin altındadır. Halbuki... <laughs>